Azərbaycan Silahlı Qüvvələrinin giziri, Vətən Müharibəsi şəhidi Yusif Vəli Yusif Sabiroğlu 1993-cü il avqustan 22-sində Yevlaxdan adın olub. Şəhərdəki Kisali Tam Orta Məktəbdə təhsil alıb. 2010-cu ildə hərbi xidmətə yollanıb. Geri döndükdə işləmək üçün Rusiyaya, Dasir Ramilin yanına gedir. Bir il orada işləyir və hərb sənətinə olan marağı, torpaqlarımızın düşmən tapdağında olması onu 2017-ci ildə ən salih hərbi hissəyə gətirir və Yusif Mahı kimi fəaliyyətə başlayır. 3 il işlədikdən sonra təcrübəsini artırmaq üçün gizirlik kursuna göndərilir. Azərbaycan Respublikasının Silahlı Qüvvələrinin Təlim Tədris Mərkəzində PDM 2-nin komandiri ixtisası üzrə 3 aylıq kursdan qayıdan Yusif evlərinə zəng edib deyir ki, poligondayam, təlim keçirik. Mənfur düşmənin çirkli əməllərinin davamına başladığı günün səhəri, yəni sentyabrın 28-də atası ilə danışıb. Yusif döyüşlərdə olduğunu gizlədir. Çünki bilirdi ki, çox sevdiyi anası, atası narahat olacaqlar. Axı müharibədə ona görə vuruşurdu ki, sabir kişinin, mehriban xanımın timsalında elin obanın bütün anaları, ataları rahat yaşasınlar, başlarını dik tutub gəlsinlər. Vuruşduğu yerlərdə ermənilər pərən-pərən düşmüşdülər. Bütün varlığı ilə qələbəyə köklənən Yusif Bəli Yusif də sanki deyirdi, cəllad, dayan, daha irəliyə gedə bilməzsən, yollar bağlıdır, indi daşımız da, torpağımız da yaraqlanıb, erməni səni məhvə məhkumsan. Bəli, qızğın döyüşlər gedirdi. Yusif öz döyüş yoldaşları ilə birgə sentyabrın 29-da Ağdərə Tərtər Suqovşan istiqamətində düşmənin 4 tankını göyə sovurmuşdu. Şəhidimiz cəmi 2 il 9 ay evli olub. Nuray adlı ay parçası bir qızı var. Elə şirin, elə dilabərdir ki, nə qədər də mehribandır. Tez-tez sual verir. Ana, atam işdədir, nə vaxt gələcək? Dəcəl həm də ağıllı baladır. Deyir, ata ürəkdir. Atasına o qədər bağlı olub ki, onun yoxluğuna dözməyib. Ağır xəstələnib. Yaşam fondu köməklərinə gəlib. Nuraya psixoloji yardım göstərilib. İndi özünə gəlib və onun inandırıblar ki, atası sağdır, gələcək, onu qucaqlayıb bağına basacaq. İnanıb Nuray. Axı nənəsi həmişə deyir ki, böyüklər yalan danışmaz. O da inanıb nənəsinə. Hələ ürəyinin yoxluğunu bilmir. Səbirsizliklə atasının yolunu gözləyir. Bu göyçək bala biraz da böyüyəndə, hər şey olduğu kimi başa düşəndə, biləcək ki, sən demə ürəyi yoxmuş, sən demə böyüklər də yalan danışırmış. Qəlbində çətinliklə çəkə biləcəyi dərd əmələ gələcək. Ancaq Nuray həmişə qürurla gəzəcək, başını dik tutacaq. Ax onun ürəyi müharibədə tək balası üçün döyüşməyib, bütün balaları qoruyub. Dövlətimiz, Ali Baş Komandanımız onun ürəyi olacaq. Ailədə 3 uşaq dünyaya gəlib, Yusif, Asif və Ülvi. Vətən üçün doğulub bu igidlər. Şəhidin həyat yoldaşı xəyalə, Mehriban xanıma oğlunun yarımçıq qalmış arzularının davamçısı, həm də oğlundan bir nişanə Nurayın anasıdır. Xəyalı Yusifin nişan üzüyündən kulon düzəltdirərək boynuna asıb. Gecə gündüz boynundadır. Elə zənn edirəm ki, Yusif hər an yanımdadır. Yeri həmişə ürəyimin başında olacaq, söyləyir gənc yaşında qara don geyinən bu məğrur qadın. Yusif Bəli Yusif Sabiroğlu ölümündən sonra Azərbaycan Respublikası Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin sərəncamı ilə 3-cü dərəcəli vətənə xidmətlərə görə ordeni və vətən uğrunda Suqovşan azad olunmasına görə medalları ilə təltif olunmuşdur.